mərkəzinin reallaşdırılması məsələsi beynəlxalq güclərin diqqət mərkəzidir. İyulun 5-i İranda keçirilən prezident seçkiləri bu layihənin gerçəkləşəcəyi istiqamətdə ümidləri artırır. Belə ki, İranın yeni prezidenti Milliyyətçi Azərbaycanlı olan Məsud Pezeşkiyanın qalib olması müsbət yöndə fikirlər formalaşdırır. Mövzu ilə bağlı yeni çağa fikirlərini səsləndirən politoloq Aydın Quliyev deyib ki, İran rejim dövləti olduğu üçün həm daxili, həm də xarici siyasəti pis yaxşı olmasından aslı olmayaraq model kimi formalaşıb. İran kimi ölkələrin regional, beynəlxalq siyasəti, eləcə də qonşularla münasibətləri, hakimiyyətə gələn şəxslərin milli kimliyi ilə müəyyən oluna bilməsi. Çünki İran bir rejim dövlətidir, həm daxili siyasəti, həm də xarici siyasəti bir model kimi pis yaxşı olmağından asılı olmayaraq formalaşır. Ona görə də Pezeşkiyanın milli mənsubiyyətinin nə formada olmağından asılı olmayaraq, bu onun regional və beynəlxalq siyasətdə baxışlarına, kursuna təsir, əhəmiyyətli dərəcədə təsir göstərməyəcək. Onu da demək lazımdır ki, İranın həm daxili, həm də xarici siyasətinin ali dini rəhbər müəyyənləşdirir. Və prezident ən yaxşı halda yaxşı icraçı ola bilər. Digər tərəfdən, biz indiyə qədər də İran hakimiyyətində milliyyətcə azərbaycanlı, türk kökənli şəxsləri görmüşük, amma dəqiq xatırlayırıq və bilirik ki, onların milli kökənli kökəni nə Azərbaycana münasibətdə, nə də regionun digər ölkələri ilə münasibətlərdə hər hansı bir xüsusi nəticəyə gətirib çıxartmayıb və ümumiyyətlə bu faktor nəzərə alınmayıb. Ona görə də Pezeşkiyanın İran prezidenti vəzifəsində aparacağı siyasəti onun milli kökəni müəyyənləşdirməyəcək. O müəyyənləşdirəcək ki, Pezeşkiyan nə dərəcədə real şəxsiyyət olacaq, ola biləcək. Çünki real şəxsiyyət və reallıqda olan mənzəriyə baxıb da siyasət aparmaq çox böyük məsələdir, lazımlı məsələdir. Əgər bugün bölgəmizdə yaranan reallıqları, Azərbaycanın gücünü, türk dünyasının dünyasında Azərbaycanın apardığı inteqrasiyon rolu, Avrasiyada müəyyən dəhlizlərin həyata keçirilməsində Azərbaycanın aparıcı rolu kimi reallıqları görə biləcəksə, onun siyasətində müəyyən dəyişiklik baş verə bilər. Yəni, olanlardan daha çox nəticə çıxarda biləcəyi Pezeşkiyanın bundan sonraki siyasətinə daha çox təsir göstərə bilər. Nəinki onun milli mənsubiyyəti. Yəni, Pezeşkiyandan əvvəlki prezidentlərin Azərbaycanla bağlı apardığı siyasətin uğursuz olduğunu da o gərək unutmasın. Əgər unutmayacaqsa, bunu da görəcəksə, indiki reallıqlara uyğun siyasət apara bilər. Eyni zamanda Pezeşkiyandan əvvəlkilərin Ermənistanla bağlı apardığı siyasəti də bu yəqin ki, yaxşı xatırlayır və bilir ki, bu cür siyasətlə nə Azərbaycana təsir göstərmək mümkündür, nə də Ermənistanın vasitəsi ilə beynəlxalq erməni lobbisinə xod tapmaq mümkün deyil. Ona görə də Pezeşkiyanın mövcud reallıqlardan, özündən əvvəlki prezidentlərin apardığı siyasətlərdən nə dərəcədə nəticə çıxarda biləcəyindən çox şey asılıdır, nəinki onun milli mənsubiyyətindən asılı olan məsələlər. O ki, qaldı Zəngəzur dəhlizinə. Zəngəzur dəhlizinin asılması da artıq elə bir avarot sürət götürüb ki, onun asılmasına İran kimi dövlətlər artıq manikiri törədə bilməzlər. Çünki dünyanın daha böyük qüvvələri artıq onda maraqlı olmağa başlayıblar. Bu layihə artıq bir İmum-Türk layihəsinə çevrilməkdədir. Bu layihə artıq bir Avrasiyanın göçəsi layihəsinə çevrilməkdədir. Bu layihə artıq özündən əvvəl Avrasiyada olan müxtəlif dəhlizlərin birləşdirici segmentinə çevrilmiş olan layihədir. Ona görə İran kimi dövlətlərin ona maneçliyi artıq həll edici sayılmır.